Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ukraynanın Dövlət Sərhəd Xidmətinin yaydığı məlumata görə, Rus qoşunları Jitomir vilayətində dövlət sərhədini keçiblər. Ukrayna sərhədçiləri və hərbiçiləri Rus hərbiçiləri ilə geri bərabər döyüşə girib, amma Rusların texnikası Vilçə sərhəd keçid məntəqəsindən keçməklə Jitomir vilayətinə daxil olub. Məlumatlara görə, Jitomirdəki sərhəd qoşunları bazası Grant raketləri ilə vurulub. Bir digər məlumatlara görə isə Rusiya qoşunları cənub istiqamətindən irəliləyərək Sumı vilayətinə daxil olub. Xarkov vilayətinin Kaxov şəhərini hələ keçiriblər. Ukrayna Daxili İşlər Nazirinin müşaviri Anton Gerashenko deyib ki, Belarus istiqamətindən hücum edən Rusiya qoşunları Kiyev vilayəti ətrafında döyüşlər aparıb. Kiyev vilayətinin Qastomel rayonundakı hərbi aerodroma Rusiya desantı atılıb. Eyni zamanda vertolyotlarla hücum edilib döyüş gedir. Rəqibin 3 vertolyotu vurulub. Sosial mediada isə sakinlərin çəkdiyi videolar geniş yayılıb. Həmin videolarda Belarus istiqamətindən hücum edən onlarla Rusiya döyüş vertolyotu Kiyev ətrafındakı hərbi aerodromlara zərbələr endirir. Ukraynadakı əməliyyatlara işğal adı vermək doğru deyil, işğal barədə heç bir söhbət getmir. Bu sözləri Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov Ukraynada şiddətli döyüşlərin getdiyi bir məqamda açıqlama verərək deyib. O deyib ki, Rusiyanın məqsədi Ukraynanı tərki silah etməkdir. Stat, Rusiyanın Ukraynada hərbi əməliyyatının məqsədi Ukraynanın demilitarizasiyası və denafikasiyasıdır. Müddəti isə Prezident müəyyən edəcək. Statın sonu. Bu arada Ukrayna ordusu Rus əsgərlərinə əsir götürməsi barədə məlumat yayıb. Ukrayna mətbuatında yayılan məlumata görə, əsir götürülən hərbiçilər müharibənin ilk əsirləridir. Eyni zamanda Ukrayna baş qərargah rəisi Valeri Zaluzhnin əsirlərinin Rusiya ordusunun 91-701 Yampol motatıcı alayının hərbiçiləri olduğunu təsdiqləyib. Rusiya ilə Ukrayna arasında diplomatik əlaqələr kəsildi. Bu barədə məlumatı Ukrayna Prezidenti Vladimir Zelenski xalqa müraciətində deyib. Prezident deyib ki, hər birimiz müstəqilliyimiz üçün çalışırıq, dövlətimizi qorumaq üçün hazır olun. Zelenski bildirib ki, Moskva nə düşünürsə düşünsün, Ukraynalılar öz torpaqlarında yaşamaq hüququna malikdir. Və bugündən etibarən Ukrayna dünya tarixində yerini tapdı. Rusiya xalqı seçim qarşısındadır. İstəyən müharibəyə etiraz edə bilər deyə prezident çıxışında vurğulayıb. Daha sonra o deyib ki, bu səhər tarixə düşdü. Rusiya ilə diplomatik əlaqələr kəsilib. Rusiya Xarici İşlər Nazirliyi Ukrayna ilə diplomatik münasibətlərin kəsilməsinə reaksiya verib. Nazirlikdən bildirilib ki, bu bizim seçimimiz deyil. Diplomatik münasibətlərin qovması 2014-cü il çevrilişindən başlayaraq Kiyev hakimiyyətinin məqsəd yönlü Rusfob siyasətinin məntiqi nəticəsidir deyə Xarici İşlər Nazirliyindən bildirilib. NATO Rusiyanın Ukraynaya hücum etməsini pisləyən bəyanat yayıb. Bəyanatda deyilir, biz israrla Rusiyanın seçdiyi şiddət və təcavüz yolundan əl çəkməyə çağırırıq. Rusiya liderləri öz hərəkətlərinin nəticələrinə görə tam məsuliyyət daşımalıdır. Rusiya çox ağır iqtisadi və siyasi qiymət ödəyəcək. NATO öz addımlarını maraqlı tərəflərlə və digər beynəlxalq təşkilatlarla, eyni zamanda Avropa İttifaqı ilə sıx şəkildə əlaqələndirməyə davam edəcək. Bəyanatda eyni zamanda NATO Rusiyanın işğal etmiş Donetsk və Lugansk vilayətinin müstəqilliyini tanımaq qərarı pislənilib. Deyilir ki, bu, Ukraynanın suverenliyini və ərazi bütövlüyünü daha da pozur və
Rusiyanın imzaladığı Minsk razılaşmasına ziddir. Bəyanatda eyni zamanda Belarusun Rusiyaya göstərdiyi dəstək də qınanılıb. Belə ki, NATO-nun yaydığı bəyanatda deyilir ki, Rusiyanın Ukraynaya dəhşətli hücumuna heç nə haqq qazandırmır və bunun heç bir səbəbi yoxdur. Biz eyni zamanda bu hücum üçün imkan yaratdığına görə Belarusu qınayırıq. NATO-nun baş katibi Jens Stoltenberg isə bugün keçirdiyi mətbuat konfransında bu müharibənin Rusiyaya baha başa gələcəyini deyib. Baş katib bildirib ki, NATO üzvləri Rusiyaya ağır sanksiyalar tətbiq edirlər. Stat, NATO üzvləri Rusiyaya ağır sanksiyalar tətbiq edirlər. Biz tərəfdaşlarımızla birlikdə çalışırıq. Məqsədimiz daha hazırlıqlı ordu hazırlaya bilməkdir. Ukrayna xalqının cəsarəti isə təqdirə layiqdir. Mesajımız konkretdir. Heç vaxt beynəlxalq hüququn pozulmasını qəbul etməyəcəyik. Statın sonu. Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi Artak Davtyan vəzifəsindən azad edilib. Hal-hazırda Ermənistanda prezident vəzifəsini icra edən Alen Simonyan bununla bağlı sərəncam imzalayıb. Xatırladaq ki, Artak Davtyan keçən ilin martın 22-sində bu vəzifəyə təyin edilmişdi. Və sonda fevralın 25-nə gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Ara bir tutulacaq, əsasən yağmursuz keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 5-7, gündüz 10-15, Bakıda gecə 5-7, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə suyunu təşkil edəcək. Nisbi rütubət isə 65-75% olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.